18. günün duası. Bismillahirrahmanirrahim. Allahumma nebbihni fihi li berekati ashari ونور في قلبي بضياء أنوار وخذ بكل أعضاء إلى اتباع آثار بنورك يا منظر قلوب العارفين. Ey mənim Allahım, bu orucluq ayının səhərlərinin bərəkətini mənə düşündür. Belə bir gündə Ramazan ayının işıq və nuru ilə qəlbimi işıqlandır. Mənim bütün bədən üzvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə müvəffəq et. Ey qəlbləri nurlandıran Allah!